Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala Muhammedin ve alihi tahirin ve lanetullah ala a'daihim ecmaîn min al-ana ila liqa'i yevmiddin. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdatan min lisani yefqahu qawli. Yadımızda ise Hazreti Zeynep Hanım'la danışırdık. Bu günlərimdə o mövzumuzu davam elətdirəcəyik. Keçən məclisimizdə biz Hazreti Zeynep'in kimliyindən və əzəmətindən danışırdıq, onun məqamından danışırdıq və bir xüsusiyyətinə daha çox toxunduq. Dedik ki, xanım abid bir xanım idi, ibadət əhli idi, bəndə idi və elə məhz onun əzəməti də onun bəndəliyindən qaynaqlanır. Onun o bəndəliyi var idi ki, o əzəməti, əzəmət təzahür olurdu. İnsanların nə qədər böyük əzəməti varsa, o onların bəndəliyi qədəricədir. Siz haçan mənəviyyatda kamil insanlar görsəz, əzəmətli, mənəvi cəhətdən əzəmətli insanlar görsəz, bilin ki, o bəndədir. O daha çox Allaha bəndədir. Ki, mən keçən dəfə çox şeylər dedim. Xanımın əzəmətindən bir çox şeylər danışdıq. O cümlədən dedim ki, İmam Hüseyin əleyhissalam gəldi, dedi ki, xanım məni, İmam Hüseyin əleyhissalam vidalaşanda dedi ki, məni gecə namazlarında unutma. Yəni bu söz elə belə iltimas sözü deyildi. Doğrudan da iltimas sözü, yəni bizlərin bir-birimizə olan iltimas. Əslində elə iltimas idi də. Bizlərin bir-birinə dil ucu dediyimiz məsələ deyil idi. Xanımın Allahla bir rabitəsi var idi deyə İmam Hüseyn əleyhissalam bərəkət üstündən bərəkət istəyirdi. Bunu mən keçən dəfə dedim. Və gəldi İmam Hüseyn əleyhissalamı, o zakir insandı. O Allahla rabitəsi olan insandı. O Allah'a bəndə olan insandı. Gəldi İmam Hüseynin başının üstünə, dedi ki, İlahi, bu qurbanlığı bizdən qəbul elə. Allahla danışırdı ya, elə belə dil ucu gələn söz deyildi. O Allah'a belə bir mənəviyyət cəhətindən belə bir söz ərz edir ki, İlahi, bu qurbanı bizə qəbul. Yəni özünü İmam Hüseyn kimi bir kəsə sahib olduğunu və onu Allah yanında qurban verdiyini dilə gətirən xanımdır. Bu günlərim xanım Zeynəbin bir neçə əzəmətli tərəflərinə toxunacaq. Onun o əzəmətinin digər təzahürlərindən danışmaq istəyirəm. Həzrəti Zeynəb barəsində əvvəla bunu deyim ki, bir dəfə də bizim nəzərimizdə olsun. O da budur ki, Allah övliyaları, Allah övliyələri, xüsusən Həzrəti Zeynəb kimi, yəni Allahın imamlar və Allahın hüccətlərindən sonraki yerdə olan Həzrəti Zeynəb, Həzrəti Əbəlfəz kimi insanlar, onlar da Allah hüccətləri kimi, mən elə hesab eləyirəm ki, bu hədis onlara da şamil olur. Peyğəmbər buyurdu ki, qızım Zəhra Qədir gecəsidir kimidir. Nəyi demək istəyirdi Peyğəmbər? Demək istəyirdi ki, necə Qədir gecəsi barəsində aləmlərin Allahı buyurur ki, və mə ədrakə mə leylətul qədir, siz bilməzsiniz nə deməkdir Qədir gecəsi. Qızım Zəhrada belədir, heç kəs bilməz. Və keçən dəfə də biraz toxundum, bu günlərimdə bu məsələni bir də nəzərə gətirmək istəyirəm ki, bax, diqqətli olaq, əzizlər, Həzrəti Zeynəb, ümumiyyətlə Allah övliyaları barəsindəki tanışlıq, ki, buna mərifət deyirlər, o hüzuridir. Hüsuli deyil. Hüsuli ilə hüzuru budur ki, hüsulu budur ki, mən danışıram, sizlərin elmi olur və psixoloji olaraq biz müəyyən tanışlığımız yaranır, məhəbbətimiz yaranır. Amma onun həqiqi kimliyi ilə qəlbdən, hüzuridən başqa heç bir şey neyə bilməz, tanış ola bilməz. Qəlbdir ki, Həzrəti Zeynəblə tanış ola bilər. Qəlb, mərifət. Ərəfə, mərifət ancaq qəlbə məxsusdur. Mən bir dənə sizin anlayacağınız bir misal deyim. Məsələn, valideynlik ki var, valideynin keçirdiyi hisslər, valideynin xüsusiyyətlə bunu heç bir valideyn olmamış adam başa düşə bilməz. Hətta bunun təlimini verər, övlad münasibətlərinə aid, valideyn övlad münasibətlərinə təlimini də verir. Amma o hissləri keçirmək, xüsusən ana. Heç bir cavan qız ana olmadan anaların keçirdiyi hissləri keçirdə bilməz. Hətta analıq dərsi, təlimi keçsədir. Ana olmayana qədər. Bax, ona deyirlər, o analığı hüzurən anlayır. Hüzuri şeylərin hamısı belədir. Bütün hüzuri hisslərimizin hamısı belədir. Həzrəti Zeynəb xanımı tanımaq, yəni dillə danışılacaq qədər deyil.
tanımaq üçün gərək mərifət hasıl olsun. Və keçən dəfə də dedim ki, xanım Zeynəb İmam Hüseyn əleyhissalamdan ötürü ki, ürəyə gedirdi onun hadisəsini eşidəndə. Çünki o daha artıq onu tanıyırdı. İmam idi deyə daha artıq tanıyırdı və onun yoxluğuna dözə bilmədi. Yadınızdadır, belə bir yeri vardı. Xanım ona dedi ki, qardaş, sən şeir oxuyursan, sən ölümdən danışırsan. İmam Hüseyn əleyhissalam da sözü dəyişmədi. Dedi ki, bəli, bacıcan, mən ölümdən danışıram və daha doğrusu belə dedi ki, ölüm haqdır. Bütün insanlar öləcək. Peyğəmbər kimi ən əziz insan da dünyasını dəyişdi. Anamız Zəhra da dünyasını dəyişdi. Sən narahat olma. Mən də onlardan biriyəm. Nə olacaq? Yəni, bax, belə istəyirdi desin ki, ölümdən danışma. O dedi ki, qardaş, axı onların biri gedəndə mən obisinin qalırdı. Bilirsiniz, bu nə sözdür? O, mənim ailəmdən biri gedir, biri qalır mənasına desə, bu çox çılızdır. Həddindən artıq çılızdır. Həzrəti Zeynəb elə adam deyil. Elə adam olsaydı, Həzrət Zeynəb, öz övladlarını, ikisini də şəhid elədilər, Məhəmməd və Ovunu. Şəhid elədilər, gətdilər xeymənin yanına, İmam Hüseynin ürəyi narahat olmasın deyə xeymədən çıxmadı. O qədər təbiətinin fövqünə çıxan adam idi. Yəni, o bacı qardaş məsələlərini gündəmə gətirmirdi. Bu, Həzrət Zeynəb üçün çox cılız təsəvvürdü. O imamətdən, o Allahın təcəllalarından uzaq düşürdü. Allah övliyasından uzaq düşürdü. Keçin əvvəl mən dedim, Yaqub. Yaqubun o qədər oğlu var idi ki. Bir, o qədər xeyli oğlanları var idi. Hətta Binyamin kimi yaxşı oğlu da var idi. O birisilərin içində yaxşısı var idi, amma Binyamin lap yaxşı idi. Amma nə inirdi? Yusifin ağrına dözənmirdi. Ağlayırdı, gözü kör olurdu, bir də göz açılırdı. Niyə? Çünki mərifəti var idi. Hansı mərifət? Hüzuri mərifət. Hüzuri mərifəti var idi. Arif və övliya Allahın təcəllasını digər övliyada tapır. Onunla qidalanır. Həyatda onunla təskinlik tapır. Onunla varlığı hiss eləyir. Bizim kimi digər şeylərlə başı qatışmır onu. Onların varlığı ilə. Biz İmam Hüseyn və Əhl-i Beytə qarşı bizim mərifətimiz o balaca uşaqların öz valideynlərinə və başqalarına olan düşüncəsi kimidir. Biz başa düşmürük imamsız və övliyasız olmalı. Çünki bizim mərifətimiz, bizim qəlbimiz qəsavətlidir. Amma Allah övliyası belə deyil. Allah övliyası olmamağından narahat olur. Keçən dəfə mən Həzrət Əlidən misal çəkdim. Həzrət Əli Aleyhisselam dedi ki, ey Peyğəmbər, bütün müsibətlərdən ən çətini mənim üçün sənin yoxluğundur. Hər müsibətə dözərəm, sənin müsibətin mənim üçün çoxsun. Ya Ali, yəni Peyğəmbərin müsibəti yoxluğu nə qədər? Çünki Peyğəmbəri Həzrət Əli daha yaxşıdır. Hətta bu dünyadaykən ondan uzaqlıq ki, bir neçə müddətdən sonra da yenə gedəcək onun görüşünə. Haqq aləmində bir yerdə olacaqlar və Peyğəmbərin ruhu ilə onlar təmasdadılar. Düzdür, amma yenə də deyirdi ki, səndən Allahı anıram. Bilirsiniz, bu bir elmi məqamdır ki, irfani elmi məqamdır ki, mən bunu yəni, demək istəyirəm ki, biz belə ki, indi mənim danışdığım qədəricə deyil. Və mən bu günlərim Həzrəti Zeynəbdən Kərbəlada gördüyümüz qədəricə müəyyən nüansları gündəmə gətirəcəm. Amma Həzrəti Zeynəb o deyil. Və mə o ədrəkə mə ləylətül qədir. Sən nə bilirsən ki, qədir gecəsi nədir? Həzrəti Zeynəb o deyil. Həzrəti Zeynəb danışdığımız deyil. Bu Həzrəti Zeynəbin dəryasından damcılardır. Hətta həmsinin görüntülərdir, görüntülər. Bilirsiniz, siz bir dənə ac adamı görsəz, bir nəfərə acıdı görürsünüz. Siz onun keçirdiyi heç birisi anlaya bilməzsiniz. Özünüz ac olmayana qədər. Ümumiyyətlə, biz başqasının acılığını, biz bilirsən, hardan bilirik? Biz də ac olmuşuq deyə bilirik ki, acılıq var. Başqasının ağrılarını biz də ağrıyırıq deyə anlayırıq. Hüzuri şeylər ancaq belədir. Diqqət edin, Həzrəti Zeynəb barəsində nə danışacaqsa, o tam Həzrəti Zeynəb deyil. Onları tanımaq üçün kimsə birdən tanımaq istəsə, desə ki, mən Həzrəti Zeynəbi tanıyıram, gərək qəlbini paçlaşdıraq. Ümumiyyətlə, övliyalar qəlbin paçlığı ilə tanınır. Amma bununla belə biz yenə də bugün bir neçə nüansa toxunacaq. Onlardan biri budur ki, Allah ona bir nemət vermişdi Həzrəti Zeynəbə. Xanım, alim və natiq idi. Elmi barəsində deyilir ki, diqqət edin, Həzrəti Zeynəbin elmi barəsində deyir ki, lədun idi. Və biz bunu dərslərdən də başa düşürük. Bir insanın yazmaq, pozmaq
bir yerə qədər də ariflər üçün. Yəni belə eləyim, hüsuli eləyim, ibtidai insanlar üçündür ki, ibtidaydan başlayın. Bir yerdən sonra da yazı pozu yoxdur. İnsanlar elmi başqa yerdə alır. Şeyh Rəcəbəlinin həyatında siz eşitmişsiniz. Gəldilər ona, o dərzi idi də, Şeyh Rəcəbəli dərzi idi. Gəlib ondan soruşdular ki, aha, biz astronomik bəzi məlumatları öyrənmək istəyirik. Sizə sual verə bilərik. O dedi ki, mənim belə elm öyrənməmişəm, oxumamışam. Amma mənə sual verə bilərsiniz. Öyrənib deyərəm sizə. İstəyirsiniz? Dedilər, bəli, istəyirik. Sualı verdilər. Dedi, siz məsələn Fatihə surasını oxuyun, mən də deyim. O oğlu yazıb da o kitabı Məhəbbət İkisidir. Kitabını toplanmış şeylərdir də, hadisələrdir. Deyirdi, başını salırdı aşağı. Bir müddətdən sonra başını qaldırdı, nə soruşmuşdularsa hamısını dedi. Halbuki oxumamışdı, yəni dərzi idi. Amma mənəvi və irfani bir şəxs idi deyə, onun üçün əl satmayacaq bir şeylər yoxdur. Həzrəti Zeynəb də mənəviyyatda belə bir xanımdır. Atası Həzrəti Əlidir, anası Fatimə-i Zəhradır və bu paç alədə böyüyüb, Həl-Əta surəsindəki kəslərdən biri də odur, işarə olunan kəslərdən də biri də odur. Belə bir xanım təbii ki, elmi lədunni idi. Lədunni, yəni Allahdan alırdı. Yəni, öyrənməm. İndi mən bunu sizə hədisində oxuyacağım. Və alim idi heç, həm də natiq idi. Kufədə xitab eləyəndə elə bildilər ki, Həzrət Əli Əleyhissalam dirilib. Bax, belə bir təsəvvür yaratdı. Necə Həzrət Əli kimi natiqlib. Elə adam var ki, elmi var, amma natiqliyi yoxdur. Çatdıra bilmir. Özellikle natiqlik bir məsələdir. Natiqlikdə kompleks bir sistem var. Elə danışmalı sanki orada çox şey özünü göstərməlidir. Şücaətdən tutmuş, bəlağ, hər şey var onun içində. Bu özü bir sahədir də. Natiqlik özü bir elmdir, bir sahədir. Bir ixtisasdır. Alimliyinin yanında natiqliyi var idi. Başqa bir yerdə, məsələn, elə bir xütbə eləyirdi, elə danışırdı ki, mən indi Kufədəkindən keçirəm Şamda. Elə bir xütbələr eləyirdi ki, qarşı tərəfi çox narahat eləyirdi. Qorxudurdu. Müxtəlif hallara sala bilirdi Həzrəti Zeynəb qarşı tərəf. Oradakı xütbəsində deyir, elə bildilər ki, Həzrət Əli Əleyhissalam danışır. İndi mən bir alimin bir Həzrəti Zeynəb barəsində bir sözü var. O elə burada yeri gəlmişkən onu da deyim. O alim deyir ki, Kamal Seyid Həzrəti Zeynəb barəsində deyir ki, Zeynəb adında bir xanımın sinəsində əlinin ürəyi vururdu. Gözlərində Hüseynin həyatının şöləsi dalğalanırdı. Yezidin sarayına möhkəm addımlarla daxil oldu. Yezid kiçik bir milçəyə bənziyirdi onun əzəmətinin müqabilində. Və ilk dəfə Yezid inanırdı ki, Hüseyn ölməyib, mübarizədədir və Dəməşq darvazasına tərəf gəlir. Yəni Yezidin sarayına tərəf gəlir. Zeynəb o atmosferi yaradırdı. Natiqlik budur. Natiqlik buna deyərlər. Elmlik, alimlik başqadır, natiqlik başqadır. İndi mən natiqliyinin müxtəlif tərəflərinə toxunacağım sizə. Bəzi xütbəsindən də sizin üçün oxuyacağım ki, xütbədən nələri deyirdi, necə bir şeylər danışırdı ki, onun xütbəsinin sayəsində Yezid tövbə elədi. Yezidin sütunları sirkələnirdi. Bilirsiniz, bu qadı indi mən özündən danışıram. Biz həmişə Həzrəti Zeynəbin xütbəsindən danışıram. Amma indi xütbənin nə baş verir? Nə baş verir xütbədə? Xütbə eləyənin özündən danışır. Bir xütbəsi var, xütbəni elədi, hamı qulaq asır. Hər şey lərziyə gəlib, təsəvvür eləyin, Həzrəti Səccad kimi adam ki, istəyər ki, özlərindən bir nəfər çıxsın, çıxış eləsin də, düzdür. Həzrəti Zeynəb xanım necə danışdısa, Həzrəti Səccad bilirsiniz nə elədi? Həzrəti Zeynəbin sözünü kəsdi. Kəsdi, nə dedi? Kəsdi necə? Elə bil ki, onun dayanmasına şərait yaradı. Dedi ki, ey bibi, sakitləş. Yəni, neyinibsə artıq elə bil ki, biraz, yəni, tamam baş, istədiyinə tamam çatıb deyə, bütün istəyinə Həzrəti Zeynəb çatıb deyə, niyə elə deyirsən, Həzrəti Zeynəbə öldürən yox? Həzrəti Zeynəb də sən sözünü danışır. Ya imam, nə baş verir? Necə nə lazımdır eləyibsə, deyir ki, ey bibi, sakitləş. Həqiqətən, onlar üçün ahirətin əzabı daha şiddətlidir. Nədən? Sənin sözündən. Sənin ki, sözün onlara hər nəyi verdi, hələ ahirət əzabı da var. Ey bibi, sakitləş. Ondan sonra dedi ki, Allaha şükür olsun ki, sən öyrədilməmiş aliməsən, müəllimsiz dərk edənsən, müdriksən. Burada tərifin yeridir.
atavın başını kəsiblər orada, xanım da çıxış eləyir. Gör necə bir şərait yarayıb ki, İmam Səccad orada ona tərif deyir. Və o tərifi də o məclisdə pis çıxmır. Çünki deyərdilər ki, bu nədir? Bir-birlərini tərifləyirlər. Gəliblər, bibi, o bunu, bu bunu. Belə bir şey çıxardı da. Xanım orada nə iş görübsə, hamının yanında İmam Səccadın onu tərifləməsi artıq qəribə görsənmir. Nə çıxış eləyibsə bu? Necə bir çıxış eləyibsə? Bir çıxışı var. İcazə verin, onu oxuyum sizə. Yezidin sarayında oxuyum. Xanım vurdu ki, ey Yezid. Ey Yezid. Özdə belə müraciət edir. Elə cuman edirsən ki, yeri göyü bizə daraltmaqla, əsirlər kimi bu şəhərdən o şəhərə aparmağınla, bizi Allahın yanında alçatmış, özünü isə hörmətli elədin. Onun bütün məntiqlərini gündəmə gətirir və görün necə ilahi ayələrlə onun bütün məntiqlərini sındıracaq və ona və ordakılara anladacaq ki, siz səhvsiz gözləyin. Quran ayəsinə bax, görün necə bir Quran ayəsi gətirir adam. Diqqət eləyin. Bunun qabağına Yezid dura bilməz axı. Deyir, sən yeri göyü ki bizə daraltdın müsibəti deyir də. Sən ki yeri göyü bizə daraltdın, bizi əsirlər kimi bu şəhərdən o şəhərə apardın, bizi alçaq Allah yanında alçaldılmış, özünü isə hörmətli elədin və bu onun yanında məqamının böyüklüyünü göstərir. Belədir. Buna görə də dünyanın sənin üçün hazır olduğunu, işlərinin qaydasında olduğunu, bizim mülk və səltənətimizdən heç bir çətinlik olmadan sən əlinə keçdiyini gördüyün vaxt burnunu yuxarı çəkdin. Yəni özünü təkəbbürü gördün və özündən razı oldun. Şad və sevinc halda təkəbbürlü edərək öz ətrafına nəzər saldın. Babalar onu yadına salır, onun elədiklərini. Yadına sal, indi sözünə bax. Tələsmə. Tələsmə. İki dəfə deyil. Tələsmə, Yezid, tələsmə. Allahın buyurduğunu unutmusan, Yezid. Küfür edənlər onlara verdiyimiz möhləti heç də özləri üçün xeyri sanmasınlar. Bizim onlara verdiyimiz möhlət ancaq günahlarını daha da artırılması üçündür. Onları alçaldıcı bir əzab gözləyir. Yezidə elə bir şeylər deyir ki, artıq başqa bir atmosfer yaranır orada. Hardan idi bu xanımın bu qədər, yəni qəribə bir natikliyi? Mən kesin dəfə demişdim, bir də xahiş edirəm, mövzumuz artıq budur deyə. Buna bir də gəlir, Həzrəti Zeynəbdən danışır və natikliyindən. Bax, bunu alimlər təəccüblə yazıblar. Bilirsiniz, heç vaxt Həzrəti Zeynəb mövzusu olmur deyə, adamlar bu sözləri deyib keçirlər. Amma mən mövzu odur və araşdırmışam ki, nə baş verir. Deyir ki, Həzrəti Zeynəb Kufəyə də, o ki başladır əl çalmağa, oynamağa, olan özdə ərəblərin bir qəribə ağız səsləri ki var. Bunları eləməyə başlayanda Həzrəti Zeynəb də əsirdi də gəlib. O qədər yol gəlib və gözlərinin qabağında şəhidlərin başları. Deyir, o halında deyir, bir dəfə dedi ki, uskut. Bir dənə söz dedi, uskut, sakit olun. Söz demək istəyirdi. Dedi, sakit olun. Tarix yazır ki, hər kəs sakit oldu heç, hətta belə bir qəribə təbirdir ki, nəfəslər sinələrdə həbs oldu. Hər kəs sakit oldu. Bəzi alimlər deyirlər ki, nə baş verdi, sakit olurdusa eşidənlər, tutaq ki, sakit olardı, görə bu əsr nədir? Bəs uşaqlar necə sakit oldu? Bəs uzaqda olanlar ki, onun səsini eşitməmişdilər, onlar necə sakit oldu? Bəs heyvanların boğazındakı zınqrovlar niyə sakit dayandı? Nədir bunun səbəbi? İmam Sadiq ə.sələm hədisdə buyurur ki, Allah mütəal hədisi qudsudə belə buyurur. Hər kəs mənim bəndəmə qarşı hörmətsizlik eləsə, mənə qarşı hörmətsizlik və mənə qarşı müharibəyə qalxıb. Mənim bəndəmə, mənim dostuma, mənim dostlarımdan birinə hörmətsizlik eləsə, mənə qarşı müharibə eləyib. Həqiqətən, bəndəm nafilə və bəyənlər əməllərlə onu sevəcəyim həddə qədər mənə yaxınlaşır. Bir işlər görür ki, məni sevir. Deyir, elə ki, məni sevdi, mən də onu sevərəm. Elə ki, onu sevdiyim, o zaman onun danışan dili, görən gözü, vuran əli, eşidən qulaq olar. Həmin şeylərin sirri açılır. Hədislə həmin şeylərin sirri açılır ki, Həzrəti Zeynəb xanım abid bir adam idi. Allaha bəndə bir insan. Ona görə də onun o sözünün dəyəri buydu. Və o öz qüdrətindən burada da istifadə eləməyib. Harada istifadə eləyəcəkdi? Xanım orada bir xütbə oxudu. Kufəllərin hamısı ağladı.
Hamısı ağladı, peşman oldu. Hətta tarixdə yazırlar ki, bəziləri əllərini dişləyirdilər. Ki biz gör, hansı cinayətləri əl atdı. Xanım elə orada da onlarda danlayırdı. Dedi ki, ay hiləgərlər, ağlayın, ağlamaq sizə daha çox yaraşır. Siz bilmirsiniz ki, nə iş gördünüz. Bu qüdrətini orada da istifadə eləməyib, harada eləyəcəkdir. Yəni, bu, Həzrəti Zeynəbin əzəmətinin göstəricisidir. Həzrətin alimliyi və natiqliyindən danışdım. İndi Həzrətin şücaət və qorxmazlığından danışmaq istəyirəm. Ki, xanım Yezidin sarayında o sözləri deyə bilirdi. İbn-i Ziyadın sarayında elə bir xütbə elədi ki, İbn-i Ziyad dedi ki, bu qadını öldürəcəm mən? Bu qadını öldürəcəm. Yəni, İbn-i Ziyadı o qədər alçaldırdı. Özdə ki, İbn-i Ziyad biraz özün bir mənada bilən hesab edirdi. Onlar saraya girən kimi, əsir kimi gəlib durublar. Dedi, gördün də Allah sizə neynədi? Bilmirdiniz ki, bəs xəlifəyə qarşı belə olan aqibəti belə olacaq. Allah sizi rüsva elədi, gördünüz. Xanım başladı orada xütbəsinə. Dedi ki, Peyğəmbər Əhl-i Beyti rüsva olmur. Yalancılardır rüsva olan. Yalancılardır rüsva olan. Ondan sonra başladı Quran ayələri ilə və özünü Peyğəmbərə nisbət verməklə elə bir vəziyyət yarandı ki, İbn-i Ziyad dedi ki, bu qadını öldürəcəm. Yəni, qəti, ciddi qərara gəldi ki, öldürəcəm ki, yanındakılar düşdülər ki, olmaz. Belə şey eləsən rüsva biabır olaraq. Deyərlər ki, qadını öldürdü. Ondan sonra İbn-i Ziyad deyandı. Yəni, o qədər şücaətli və qorxmaz idi. Ki, o sözləri deyə bilirdi. Bir qadın o qədər şücaətli idi ki, onların müqabilində o sözləri deyib və bir mənədə onları abrını aradan aparırdı. Ona görə də hər bir yerdə Həzrəti Zeynəbin şücaəti göz qabağında görsənir. Kərbəla hadisəsində Həzrəti Zeynəbin şücaəti və qorxmazlığı göz qabağındadır ki, o Yezidə və Yezid kimi İbn-i Ziyadə və digərlərində olmazın xütbələrini deyib onların üzlərinə qarşı onların kimliklərini vurğulayıb. Bu da Həzrəti Zeynəbin bir xüsusiyyəti. Həzrəti Zeynəbin başqa bir xüsusiyyəti onun qeyrətli olması idi. Həzrəti Zeynəbdən Kərbəlada biz qeyrət də görürük. Qeyrət nədir? Biz qeyrət deyəndə namus məsələlərini gündəmə gəlir. Bir insan qeyrətlidir, yəni namus məsələlərinə daha önəm verir. Amma bu belə deyil. Qeyrət təəssübkeşlikdən doğan bir məsələdir. Qeyrət budur ki, bir insan öz yaxınlarının, əzizinin bütün hər tərəfinin qeydinə qalır və onun təəssübünü çəkir və onu qoruyur və ona necə lazımdır xidmətə. Buna qeyrət deyərlər. Onlardan biri də namusdur ki, namusunu qoruyur. Biri malıdır, biri mülküdür, biri canıdır. Yaxşı, çoxdur qeyrətin, əhatə dairəsi çoxdur. Amma biri də onun nə idi, yəni namusudur. Yaxşı, Həzrəti Zeynəb Kərbəlada onun qeyrətinin şahidi olur. Necə idi qeyrəti? Birincisi budur ki, Həzrəti Zeynəb imamların müdafiəsində idi. Bunu ayrı bir punktda danışacağım onsuz da. İkinci buydu ki, İmam Hüseyindən sonra başa düşdü ki, bütün hər şey mənim üzərimdədir. Və başlayırdı neynəmə, onların bütün qeyrətini çəkməyə. Əvvəl hardan başladı? İndi əvvəllər ki, var idi, amma mən Aşuradan sonradan daşıram. Aşura ki oldu, İmam Hüseyin ə.səlam öldü, ölən kimi Həzrəti Zeynəb sanki o libası qeydi əyninə. Qeydi əyninə artıq hər şey qalıb kənərə, sanki gözünün biri ağlar, biri isə artıq vəzifə başında olmasıdır. Qeyrət, bax, buna deyirlər. Gəldi o qədər müsibət görən adamın, yəni taqəti nə olar, necə olar, təllin üstündən İmam Hüseynin öldürüldüyünü görüb cəmat, yəni orada ürəyə partiyə hər şey, amma Həzrəti Zeynəb öz yerindədir. Gəldi birinci Həzrət Səccadın xeyməsinə girdi. Dedi ki, ağa, bu xeymələri yandırdılar hamısı. Vəzifəmiz nədir? Qalaq, yanaq, əhl-i beyti, yoxsa bayra çıxaq. Yəni, sən nə deyirsən o? Sən Allahın imamsan. Vəzifəmiz nədirsə deyil. İmam Səccad dedi ki, bayra çıxın. Gəldi, hamıya yaydı ki, hamı bayra çıxmalıdır. Bütün xanımlar, balalar, uşaqlar, hamısı çıxdılar çadırlardan bayra. İndi bu dəfə təzdən onların qeydinə qalır. Hamısını bir-bir axtarır, tapır, bir yerə cəm eləyir, ətəyi yanan ətəyini söndürür, o birisini çəkir, qucaqlayır, xanımlar, xüsusən İmam Hüseynin xanımları və digər şəhidlərin ailəsi, hamısı orada. Başlayır da onları belə. Ta hara qədər Mədinəyə qayıdıb gələnə qədər.
Yol boyu elə hey onlarda müğayyət olur. Onların içində balaca uşaqlar vardı. Hamısına yetişirdi. Xüsusən tarix yazır ki, şəhidlərin uşaqları oradaydı. Onlar ağlayırdılar, narahat olurdular. Onların yanına gedirdi, onlara nəvaziş eləyirdi. Və qadınların çoxu narahat idi. Çünki yoldaşları keç eləmir. Həm də ki, məsəl üçün, bunları həm yol boyu pis elədilər. Əllərin bir-birlərinə möhkəm bağlamışlar. Çox qorxuducu şəkildə aparırdılar. Və o qədər yolları bunları əsir kimi apardılar. Müxtəlif şəhərlərdən keçirdirdilər. Xanımlar çox narahat oldu və taqətdən düşürdülər. Hamısında onların yanında, onların dayağı idi, onların köməkçisi idi. Və qorumağın da bir müxtəlif yollarını eləyirdi. Heç nə qədər gücü çatdısa, xanımlara və uşaqlara dəyilən qamçıya özünü qabağa verirdi. Dəyən, vurulan qamçılarda hamısında özünü qabağa verirdi. İmam Hüseyn əleyhissalamın yoldaşını, xanımların, əsirlərin, qadınların, cavan qadınlar idi olan, hamısının qeyrətini çəkirdi. Özünü verirdi hər şeydə qabağa. Hər şeydə həzrət özünü verirdi qabağa. Və yemək, təbii ki, orada nə qədər yemək verilirdi, orada keçirdi, öz yeməyindən verirdi, özü yemirdi, özü su içmirdi. Ki da bilirsiniz ki, taqəti də olmadı ibadət etməyə. Xanım Zeynəbin taqəti də olmadı. Və həmin dönəmdə xanım Zeynəb həm də digər məsələləri üzərinə götürmüşdü. Məsələn, onlara gəlirdilər, nəsə deməyə onların qabağında dururdu. Və yaxud da yemək gətirirdilər, sədəqə gətirirdilər. Əsirlərə xanım Zeynəb qabaqdaydı, deyirdi ki, bu yeməyi almaq olmaz, yemək olmaz. Yəni, həm görürsünüz, nə qədər cəhətdən qoruyurdu. Həm fiziki olaraq qoruyurdu, həm yemək məsələsində onların mənəviyyət, hər şeylərini qoruyurdu və Həzrəti Səccad da orada xəstə idi. Həzrəti Səccadı hər tərəfli qoruyurdu. Bu Həzrəti Zeynəbin qeyrəti idi ki, orada onların həm namusunu qoruyurdu, həm bütün hisslərinə ehtiram edirdi. Həzrəti Rüqəyyənin, o balaca qızların hamısının ağuşunda saxlayırdı. Onların bir-bir dərdlərinə dərman edirdi, nəyə gücü çatır. Həzrəti Zeynəbin başqa bir xüsusiyyəti onun imam aşıqı olmasıdır. Həzrəti Zeynəb imam aşıqı idi. O qədər imam aşıqı idi ki, keçən dəfə də demişdik, İmam Hüseyn əleyhissalamın öləcəyini anladıqca hətta ürəyə gedirdi. İmam Hüseyn əleyhissalamın ölüm xəbəri onun ürəyini narahat eləyirdi. O qədər imamın aşıqı. Hələ balaca vaxtından Həzrəti İmam Hüseyn əleyhissalamın ayağın hara qoyurdusa ora qoyurdu. Ayağın hara qoyurdusa, daha doğrusu üzünü ora qoyurdu. İmam Hüseyn əleyhissalamın aşıqı idi. İmam aşıqı idi. Bilirsiniz, həm də nə qədər aşıq idi. Bunu digər bir punktda da danışacağım. İmam müdafiəçisi punktunda da danışacağım. Həzrəti Zeynəb İmam Hüseynsiz dözə bilməməyə bilirsiniz nə həddə idi. Yoldaşı ona elçi gələndə 3 dənə şərt kəsmişdi. Biri bu idi ki, haçan ürəyim İmam Hüseyni istəsə gedib görəcəm. Haçan istəsə. İmam Hüseynsiz dözə bilmirdi deyə bu şərti qoymuşdu. Onsuz da bazı qardaşı görür də və bunlar da böyük əzəmətli ailədir. Amma mən səndən, birdən sənin icazən gələnə qədər mənim narahat olarım. Yəni, sənin icazəni gözləməyəcək qədər və yaxud da təbii görüşün alınmayacağı qədəricə qaçmışdı. Və belə yazır tarix ki, Həzrəti Zeynəb ailə qurandan neçə gün keçmişdi, dözə bilmədi. Evindən çıxdı İmam Hüseyin əleyhissalam tərəfə və o da oradan çıxmışdı, o da dözə bilmirdi. Oradan çıxmışdı, yolda onlar görüşdülər. İkinci şərti bilirsiniz nə idi? Şərt kəsmişdi ki, Hüseynin üçün xəbəri var idi. Hüseynin bir gün olacaq ki, Kərbəlaya gedəcək. Mən mütləq gedəcəm orada. Mən mütləq Həzrətin yanıca gedəcəm. Bax, bunu əvvəldən şərt kəsmişdi. Bax, burada mənim sənin icazənə ehtiyacım olmaq. O da razılaşmışdı ki, Hüseyin Kərbəlaya getsə gedərsin. Yoldaşı da razılaşmışdı. Bax, belə bir adam idi ki, əvvəldən İmam Hüseyin əleyhissalamın izini izləmiş qadını idi. İmam müdafiəçisi idi. Başqa bir xanımın xüsusiyyəti imam müdafiəçisi idi. Yəni, əgər Həzrəti Zeynəbin o elədiyi işlərin birində qohumluq əlaqəsi imamlıq əlaqəsindən üstün olsa, onda sən Həzrəti Zeynəbdən üstünsən. Bilirsən niyə? Çünki sən bura Həzrəti, sən imama görə gəlmisən. Sənin bugün imama olan məhəbbətin onun imamətinə görədir. Həzrəti Zeynəb İmam Hüseynə və İmam Səccada öz qohumu, qardaşı və qardaşı övladıdır deyə eləsə, sən ondan üstün olursun. Ona görə də Həzrəti Zeynəb barəsində heç vaxt bunu fikirləşmək olmaz. O qardaşına görə eləyirdi bunları. O İmam Səccadı buna görə eləyirdi.
Heç vaxt bunu fikirləşəməz. İmam Hüseynlə gəldi, çünki onun nə lazım idi, sonra kömək eləməli idi. Və ən çox İmam Hüseynlə sonra başladı. İmam Hüseynlə sonra artıq İmam Səccadın həqiqi müdafiəçisi idi. İndi mən bəzi şeylər danışım, sizdə xəbəriniz olsun. Çox ağır hadisələrdir. Həddindən artıq ağır hadisələrdir. Cənazələrin yanından apardılar. Hamı öz cənazəsinin yanında ağlayır. Həzrəti Zeynəb də İmam Hüseynin başsız bədəninin yanında ağlayır. Qəfildən gözü sataşdı ki, İmam Səccad halı çox pisdir. İmam Hüseyn əleyhissalamı qoydu, qaçdı ora. Və belə də deyir. Dedi ki, qardaşım oğlu, nə baş verib? Nə olub ki, ruhun bədənindən çıxmaq istəyir? Hər şeyi yadından çıxardı, imamın yanına qaçırdı. Ki, nə baş verib? Yəni, sənə birdən nəsə, imamətin xidmətçisi idi. Nəinki qardaşı oğlunu, nəinki Hüseynin əmanətinin, imamətin xidmətçisi idi. Həzrəti Zeynəb İbn-i Ziyadın məclisində, siz təsəvvür edin, İbn-i Ziyadın məclisində İbn-i Ziyadı rüsva elədi. Ondan sonra İmam Səccəd əleyhissalam da İbn-i Ziyad ki, o vəziyyətə düşdü, o bir validir. Bəsrə və Kufənin valisidir. O əzəmətli adamdır insanlar üçün və təkəbbürlü insandır. Həm də onsuz da bəzi şeylər onun üçün narahat edici bir haldadır. Bu vaxtı neynədir? Xanım Zeynəb onu dinlə, Quranla, məntiqlə onu rüsva elədi. Elə bu vaxt İmam Səccəd əleyhissalam nəsə bir şey dedi. Deyəndə baxdı ki, kişi qalıb. Dedi ki, bu kimdir? Onlar dedilər ki, Əli ibn Hüseyndir. Dedi ki, bəs Əli ibn Hüseyn ölmədi? İmam Səccad dedi ki, onlar mənim qardaşım idi. Əli ibn Hüseyn, yəni Əli Əkbər deyildi. Onların hamısı Əli idilər. Biri Əli Əkbər idi, biri Əli Əsğər idi. Bu da Əli Öfsət idi. Öfsət yəni orta Əli. Hamısının adı Əli idi. Dedi ki, öldürəcəm bunu mən. İstəmirdi oradan bir kişi qalsın. Həm də onsuz da narahat aldı. O qədər qəti qərara gəldi ki, tarix yazır ki, Xanım Zeynəb bunu eşidən kimi qaçdı İmam Səccadı möhkəm qucaqladı. Dedi ki, Allaha and olsun ki, məni öldürdəndən sonra onu öldürə bilərsən. Amma biri var, sözlən dedi. Həzrət Səccad oradadır, xanım da burada. Dedi ki, onu öldürə bilməzsən. Şücaətliyinlə deyilən bir söz deyil idi. İbn-i Ziyad çox qəti qərara gəlmişdi. Çox qəti qərara gəlmişdi. Getdi, Həzrəti Səccadı qucaqladı, möhkəm qucaqladı ki, o görünməyəcək qədəricə. Ki, birinci məni ondan sonra olur. Belə də sözdə belə idi. Dedi ki, sən bunu məndən sonra öldürə bilərsən. Allaha and olsun ki, icazə vermərəm ki, mən qalam o, onu öldürəsən. Bax, belə imamın bu qədər müdafiəsində idi. Və orada dediyim kimi, imamın birdən dedi ki, nə baş verir ki, sənin ruhun bədənindən çıxır. İmam da dedi ki, mən bu şeyləri görürəm, dözə bilmək. İmam da daha mərifətli adam idi axı. O da öz imamının müsibətini gördü, daha çox hiss eləyir. Dedim, daha çox hiss eləmək mərifətdən doğur. İmam Səccad daha çox hiss eləyirdi deyə onun ruhu pərvaz eləyəcəkdi ki, Həzrəti Zeynəb onu halda gördü və getdi. Xanım Zeynəb həm də bir imam müdafiəçisi idi. Həzrəti Zeynəbin xüsusiyyətlərindən biri də buydu ki, Həzrəti Zeynəbin varlığı artıq belə olmuşdu ki, insanlarda üsyan xüsusiyyətini yaradırdı. Onun o çox şahəli varlığı, hər şeyi özündə ehtiva edən varlığı, bilirsiniz Yezid niyə xanım bunları göndərdi? Bunları ona görə göndərdi ki, Həzrəti Zeynəbin orada varlığı artıq Şam əhlini tamam dəyişirdi. Bilirsiniz də Yezidin ailəsi və yaxınları artıq tamam dəyişdilər və Yezidə lənət oxuyurdular. Yezidin ailəsi artıq dəyişilmişdi. Yezid özünü itirmişdi. Bilirsiniz nə qədər itirmişdi? Deyirlər Həzrəti Rüqəyyə ağlayanda, dedi ki, o uşaq nə ağlayır? Rahatçılığı yox idi. Dedilər ki, bəs atasının başını sizə aparın, verin. Bilirsiniz, deyərlər. Yəni, bu mühüm bir məsələdir Hüseynin başı. Uşaq istəyir, apar, ver, o özünü itirmişdi. Ona görə dedi ki, bunları götürün, aparın Mədiniyə. Götürün, aparın da, geçsin. Elə bir siz ona hörmət kimi eləyirdi. Həzrəti Zeynəbin varlığı hər kəsi dəyişirdi. Şamda artıq başqa cür olmuşdu. Və hətta Mədinə valisinin də bir dənə sözü var. Mədinə valisi də dedi ki, Əbr ibn Seyyid el-Əşraq adında bir nəfər var idi.
Əsrlər Mədiniyə daxilindən sonra Yezidə belə yazmış. Yazmış ki, həqiqətən Zeynəbin Mədiniyə insanları arasındakı varlığı onların zehnini üsyana qaldırır. O, aqil, natiq və ağıllı bir qadındır. Əzm etmişdi ki, havadarlarının vasitəsilə Hüseyninin qanının intiqamını alsın. Xanımın varlığı artıq başqa bir şeyə çevrilmişdi. İnsanlarda üsyan ruhiyyəsi yaradırdı. Və bu da xanımın başqa bir xüsusiyyəti idi. Və bir xüsusiyyətini də deyim, dözümlülük və səbir Həzrəti Zeynəbdən görsənir Kərbəladır. Həzrəti Zeynəb çox dözümlü idi və çox səbirli idi. Həzrəti Əli Əsğərin ki, oxlandı, gələndə İmam Hüseynə bir söz deyirdi. Dedi ki, qardaş, gətir, balavın yarasını mən bağlayım. Mən çox yaralar bağlamışam. Peyğəmbərin ölümü, Həzrəti Zəhranın ölümü, Həzrət Zəhra Peyğəmbərdən sonra bəzi rəvayət əsasında 70 gün yaşayıb və qabırğası sınıq vəziyyətdir. Onların hamısını o görür. Əli əleyhissalamın 3 gün yerdə başı paralanmış halda yatmağını o görüb. Və İmam Həsənin ciyərləri o xanımın əlindəki tabağa tökülüb. Bu qadının dözümlülüyü və səbri elə bir vəziyyətdə idi ki, heç bir vəclə onun əzmini qırmaq olmurdu. Bir qadın necə o qədər müsibətləri görər, hələ Kərbəlada. Kərbəlada uşaqları döyürlər, İmam Səccədə hörmətsizlik olur. Ki, Aşurada da nələr də olub, onları demirəm. Gözünün qabağında İmam Hüseynin kəsilmiş başını aparırlar nizədə. Başdan qan damcılayır. İmam Hüseynin üzü gözü tozludur, dodağı para-paradır. Gözünün qabağında. Və bütün əsirləri, öz yaxınları, hamısının başı onların gözünün qabağında gəzdirilir və bu xanımın əzmi sınmır. İbn Ziyadın sarayında o nizədə başı əyirlər İbn Ziyadın qabağına, Hüseynin başı, ki güya ona baş əyir, təzim edir. Həm İbn Ziyad barəsində, həm Yezid barəsində deyirlər ki, baş onların qarşısına qoyulanda əllərindəki çubuqla onların İmam Hüseynin üzünə vururdular. Bu qədər müsibəti görmək və bu qədər müsibətə dözmək həqiqətən dözümlülük əlamətidir. Bu qadın elə bir xanımdır ki, sanki insaniyyətin kamalına çatıb, hər cəhətdən insaniyyətin kamalına çatıb. Və beləliyi ilə də bütün insanlar üçün nümunədir. Müsibətlərə səbr eləməkdə insan gələ Həzrəti Zeynəbdən ibrət götür. Şücayət və qorxmazlıqda Həzrətdən gərək nümunə götür. Dözüm və səbirlikdə, imamın müdafiəsində, imama aşiqlikdə, qeyrətdə Həzrəti Zeynəbdən gərək nümunə götürür. Həmişə Həzrəti Əbəlfəz barəsində qeyrət deyildi, amma Həzrəti Zeynəbin qeyrəti az deyil idi orada. Qeyrət göstəricilərini mən deyirəm, onların zatən kimliklərindəki qeyrətləri biz ölçə bilmərik.